Əuzü billahi minəşşeytanir rəcim. Bismillahir rəhmanir rəhim. Rabbişrah li sadri və yessir li əmri. Rahl ul əqdatə min lisani yefqəhu qawli. Qul min şeytaniş şərrindən Allaha sığınıram, rəhmanir rəhim olan Allahın adıyla. Salam əziz tələbələr və bizi kanaldan izləyən dəyərli həmvətərlərimiz. Bundan öncəki peyğəmbərlə tarixdə dediyimiz kimi bu gün 5 oktyabr müəllimlər günüdür. Bu haqda he dərslərimiz kifayət qədər var. Dəyərli müəllimlərimizin, ağsaqqallarımızın gözəl nəsəhətləri var. Mən bütün müəllimləri təbrik edirəm. Allahdan onlara işlərində uğurlar arzu edirəm. Və elmi öyrənmək, öyrətmək çox bir şərəfli bir şeydir. Əzizdir, amma çox şərəflidir bir hədisim xəfəhətənə çünki o qüssə mövzudur. Hədisdə var: "Ya alim ol, ya tələbə." Üç dəssə var. Üçündən ikisi ol, amma biri olma. "Ya alim ol." Hər hansı ixtisasda, ya tələbə ol, hər hansı ixtisasda, amma üçüncüsi, yəni cahil olma. Siz də çalışın ki, hər hansı ixtisasda tələbə olun, alim olun, müəllim olun əti, alətləyəm şimə, cahil, inşallah olmaya. 30-cu düzün təfsiri dərsindəyik. 30-cu düzün son 3 verəyi qalıb, bitirək inşallah. Çalışarız bu il e, bitirək bu semestr, yeni ilin əvvəlinə qədər. Mövzumuz Qadir surəsidir və biz bu surədə deməli o ki, bitirmişik. 5 ayı bitirmişik. Çox uzatmaq olaram, mən qısa-qısa qeyd edirəm ki, e, bəxsi təkrar e, olmasın. Harda qalmışdıq? Qalmışdı burda ki, o bu qədər gecəsində nələr olur? Nələr təqdir olur? Nələr yazılır, nələr silinir? 19-cu gecədə təqdir 21-də gecədə qərar, 23-də imza. Prosesə vardı məhkəmədə. Əvvəl işə baxırlar. Sonra göndərilir məsəlincə e, hakimlər, hakimlər qərarlaşır, sonda qərar verirlər ki, imzalarlar, möhürlər ki, bu adam ya məhbus olacaq, falan il müddətində, elə bu da nədir? azaddır. Araşdırırlar, sonra Yuxarı məqam verirlər, yuxarı məqama baxsın, fikrini bildirsin, yuxarı məqama baxın, fikrini bildirir, sonra qərar qəbul edirlər. Səbəbi dəçi nə üçün bu gecə qədrlik adlanır? Nə əlaqəsi var? Baxın, mən demişəm əvvəldən, bəcəmdə yalnız qalıb. Bizdə az olardı. Məsələn, baxın, nə deyək? Rusca, rus su, təqələm, məsələn. Niyə buna qələm deyirlər? Buna deyirlər nədir? Bu? Qulaqcıq. Olmaz ki, bax qələmdi desinlər, bağ qulaqcıq desinlər. Bu adı əvvəllər buran kim tən edib və bu adı bun əvvəllər kim tən edib? Bu adla bu əhşya nə əlaqəsi var? Bu adla bunun əlaqəsi var. Bizdə var azı. Məsələn, bunu qulağa taxırlar deyə qulaqcıq deyirlər. Farsça deyirlər quışı. Quışıyan yəni qulaqcıq, Qulaq, qulaqcıqdır, qulaqlıq belə bir şeydir naoşnik tellə o e, tam rus dilində. Bizdə az e, sözləri var ki, əşya ilə əlaqəsi var. Demişəm təşərləm Kəbə evlə nə üçün Kəbə deyirlər? Allah inşallah məqsəd eləsəm. Ora zəlikləsi Kəbəvinü, Umrəsini, Həccini Amim. Nə üçün o evə Kəbə deyirlər? Çünki Kəbə kub formasındadır. Ərəb dilində Kəbə sözünün leksik mənası kub deməkdir. Baxın la ki bu evin forması baxıldı yəni ki Allahın nəzərində təyin olunub. Bu evin forması bu lüğətə uyğundur. Bunun forması kubdur, onun mənası kubdur, o adı buna təyin ediblər. Danışmışam əlifba dairisində YouTube-da var e, Fətḥə, kəsrə, zəmmə. Nə üçün hərfin üzərində olan xəttə deyirlər altıcı xəttdə i deyirlər, kəsə deyirlər. Üstə olan vergülə u, yəni zəmmə deyirlər demişəm. Bizdir. Artı təşəttüm. Kəbəyə dem qanı qalmasın deyə. Bu gecəyə qədir gecəsi niyə deyirlər? Mən bir yazım var, düz paylaşmışam. E, tarixdə gecələr. Məlum ouldu, tarixdə gecələr. Məsələn bir gecə var, Ləylətul Məbət, bəlkə 207. Hicrac gecəsində peyğəmbərin yerində Məhənnin yatması. Bir gecə var. Laylatul Haris. Yəni üzəstən muavinin qoşdun it kimi ulaşıb sızıldaması gecəsi. Sifin döyüşü gecəsində olan bir hadisədir. Uyu məsələsi. Bir gecə var Qədər gecəsi və s. Hansını zehninizdə olsa, zehində olsa, bir məlumat toplaya bilər. Qaranlıq gecələr. Mən onu üçün qeydledim. Nə üçün bu gecə Qədər deyirlər? Nə bu sözün mənası ilə bu gecə nə əlaqəsi var? Əlaqəsiz olsa mümkün deyil. Əlaqə varcı deyirlər də. Kəbə nə üçün dördbucaqlı? 4 dənə uğun bədədən tini var. Eee nə də bu? Ruknu var deyək. Sutunu var deyək. Subhanallah və hamdulillah və la ilahə illallah vallahu əkber. 4 dənə cümlə. Çünki onun tarazında onların ev Beytül Məmur da 4-cüdir. Niyə 4-cüldür? Yəni bu 4 çərməl üzərində qurulub din. Subhanallah. Təsbihat 4 namazı dediyimiz. Və alhamdulillah və la ilaha illallah, vallahi şükür. Bu hədisi öz fikrim deyil. 1-ci səbəb. Nə üçün bu gecə qədir deyirlər? 1. Çünki bu gecədə Bütün insanların müqəddəratı, yəni taleyi, bizimdir taleyi, həyatı il ərzində bu gecədə təyin olunur. Quranda ayəmiz var. Duxan 3 və 4-cü ayəsində Allah buyurur ki, biz o Qur'anı göndərdik mübarək gecədə. İnnakunə munzirin ki, o, inzar edəndir, qorxudandır. Fəha Yufraqo kullu əmrin hakim. O gecədə hər bir iş Allahın hikməti əsasında tənzimlənir və təyin olunur. Deməli, gəldin bir məhasnədi ölçsən. Çünki həmin gecədə əməllərimiz, fikirlərimiz hamısı ölçülür, necə yiksə ona uyğun təyin olunur, tənzimlənir. Ruzular həmçinin işlər bu nə olacaq 2023-cü məsələnsin əhyasından 2024-ün əhyasına qədər indi ölməsək qalsa nələr olacaq ruhuzlərə qədər nə qədər bunun payı olacaq bu nə əldə eləyəcək bunu sənə yazmırlar ha əməlin yazdırır hakim səhəd duduğu yerdə hökm kəsmir əməllərinin qabırını hökm kəsəcənə bunu etməsən deyə flan qədər iş verirlər Amponeləməsən deyə daha çox səni iş verirlər əməllin müqabilində. İndi paizlər, əzizlər, deyirlər ki, belə bir yazının insan ixtiyarı ilə ziddiyyəti var. Axı biz bildik də, bilirsə Allahuş, hamımız. Bilirsiniz ki, insan faal muxtar əqətdə, faile muxtar. İxtiyar sahibidir. Necə onun mənim üçün talid tayin olunur? Mənim üçün yazılırlar. Dedikəsiniz bunu Allah yazmır sənsə duduq yerdə. Sənin düşmənçiliyin yoxdur. Sənə bir xeyr və ziyanın yox. Sənin xoşbəxt olursan Allahın bir xeyri ziyanı yox. Mətbəx Allahın bir xeyri ziyanı yox. Neylik onu? Sən niyə pisliyəsin? Pisliyi sənə bir şey qazansın. Əqədə oxumuşuq ha. Zülm nə üçün olunur? Sabahsızlıqdan, ehtiyacdan, kinlən, düşməndən və düşmənçilikdən və s. Allahın kibarları heç bir aləla yoxdur. Deyən zülm eləyəni varlıq deyil. İrəciyə var, hamısı insanların əməlləri sahəsində yazılır. İnsan özünü necəcə aparıbsa, bu adam özün belə apardığı üçün bunun hökmü belə olacaq. Pis əməllərindən tövbə etsə yox, bura dəbdə yəni, qeyd qoyurlar. Mən danışıb ord edirlər hamılasın. Belə olsa belə gedəcək. Özünü düzəldibsə hə, belə olacaq. Həmişə də qeyd olunur. Nəkim onun laiqətləri var, nəyə layiqdir ee imanı barəsində, tək varı barəsində, tək varı barəsində paxt niyyəti var, niyyətə qədər hamısını ölçürlər. Nətidət varında imza toplayıb, e, toplayıb qiymət verirlər. Yəni insan özü nəyə layiqdirsə, onu ona verirlər. Və özü üçün nə cür şahidlər, vəziyyətlər, şəraitlər bu adam təhsil edibsə, Nədir desilə. Allah ilə varlıqdır ki, səni məzlumlaşın. Ehtiyac var. Bu altı cəhətləmə onun olacaq ki, atı cənnətə onun olacaq. İkinci səbəb nə üçün bu gecəyə gəldirdilər? İkinci nəzəriyyə. Bəzisi, yəni bəzi alimlər qeyd edirlər ki, bu gecəyə onun üçün gəldirlər ki, bu gecənin xüsusi bir şirafəti və qədir-qiyməti var. Bizdə nə qədir-qiyməti Bu münqovnoz, etlə ortaq sübut. Necə bayaq dediyim sübut var. Duxan surəsindən dedilər, alimlər fikirlər, onlar sübut eddilər öz fikirlərini. Bu kimin nəzəriyyə dəssi alimin də öz fikri var. Diləcə qədir, onun üçün deyirlər ki, bu gecə çox qədir-qimətlidir. Sübutdir məsulət var. Həradə 74-cü aya Allahu kə mə qadəllə həqqə qədri. Onlar Allahın qədrini və qiymətini tanımadılar. Deyir burada qədir sözü var. O da qədər sözü, qədrin mənası qədir-qiymətdir. Deməli o gecə çox dəyərlidir və qədir-qiymətli gecədir. Normal nəzəri gəldi. 3 Bəzi deyirlər ki, o nöyə bu gecə qədir deyirlər ki, Quran bütün bu üstünlüklərə rəğmən bu bədəki Qurayşın qədir-qiyməti var, üstünlüyü var, peyğəmbər nazil olmuşdur. O gəldir qiymət sahibi olan mələyin vasitəsilə gəlib. Cəbril qədir-qiymətli də hə. Qəbul oluna biləzdirdi. 4. Və yaxud da onun üçün bu gecə qəd idirlər ki Quran bu gecədə müqəddəs olub. Quran bu gecədə və deyək, təqdil olub. Bu gecədə e, Quran göndərilib bir gizli e, elmlər ünvanında eee mən yəni, bu nəzərə Quranla bağlıdır. O gecə onun sün qədri səbəbi ki, o gecədə Quran gəldi. Yəni quran Quran qədər qiymətli olduğu üçün. Bundan qabağı ki, cərrâhın qədər qiymətli olduğu üçün bu nəzərə səhabə ki, Quran qədər qiymətli olduğu üçün gəlib bu gecədə. 5 O gecəni onun sün qədər ə adlandırırlar ki, həmin gecə insan oyaq qalsın, əhyə salxlasın ta öz qədər qiymətin daha da uca tutsun. Bu da normal nəzəriyyədir. Yəni bunun Allah dəyərində, Allahın qatında daha da çox olsun qədər qiyməti. Altıncı onun üçün bu gecəyə gəldirlər ki, mələklər lazımdır, olurlar. Yer kürəsi, yer kürəsi bunlara dar olur. Sünçu təqdir sözünün mənası təqdirdi, qədirdi. Bu sözün mənası dar mənasında da. Ayımız var, dibəni var. Harda dey? Talaq getdi. Aya broki və mənə qədə alayhi rizqa. Çünki burada qədri sözünün mənası dar ünvanındadır. Deyib bu sözlərin hamısı qəbuldur. 6 nəzəriyyə değildi. Hamısı dəyərlidir, hamısı hörmətimiz var, hamısı dəyərlidir fikirlərdir, amma daha dəqiq, daha ətraflı, daha bir düzgün nəzər hələ birinci dediyimizdir. Bütün insanların bir ləhzəsində etdiyi əməllər ölçülür və təyin olunur. Yəni ölçülmək mənası